Prezident İlham Əliyevin müvafiq fərmanı ilə Mədəniyyət Nazirliyinin tabeliyində Azərbaycan Respublikasının Kino Agentliyi publik hüquqi şəxsin yaradılması istiqamətində işlər davam etdirilir. Bu barədə Mədəniyyət Naziri Anar Kərimov məlumat verib. Bildirib ki, Azərbaycanda kinematografiya sahəsində dövlət siyasətinin həyata keçirilməsinin təkmilləşdirilməsi, beynəlxalq rəqabətə davamlılığın təmin edilməsi, yerli istehsal və yayım infrastrukturunun müasirləşdirilməsi məqsədi ilə nazirliyə verilən tapşırıqların həyata keçirilməsi istiqamətində addımlar atılır. Bizə tapşırıq verilib ki, deməli, bu kino agentliyinin həm nizamnaməsini, həm onun nizamnamə fondunu, həm də onun deməli strukturunu müəyyən edək. Hesab edirəm ki, Azərbaycan kinosunun, milli kinomuzun inkişafında bu sahəyə deməli investisiyaların artırılması, özəl sektorun kino sənayesine cəlb edilməsi baxımından çox önəmli bir addımdır və mən əminəm ki, kino agentliyimiz Azərbaycan kinosunun keyfiyyətcə yeni bir mərhələyə qaldırmasına töhfə verəcək.